Azərbaycan müharibə şəraitində də hazırdır və istər beynəlxalq hüquq olsun, istər daxili hüquq Azərbaycanda pozulur ermənilər tərəfindən. Azərbaycana qarşı ballistik raketlərdən istifadə edirlər, qanunsuz silahlardan istifadə edirlər. Lakin biz beynəlxalq aləmin buna qarşı bir real təpkisini elə də görə bilmirik. Nəyə görə beynəlxalq təşkilatlar qoyduqları qanunların hüquqlarını qorumur? Azərbaycan bu münaqişəyə cəlb olunandan bu günə qədər beynəlxalq təşkilatların çıxartdıqları qərarlara xüsusi hörmətlə yanaşıb və buna görə də 30 ildir danışıqlar prosesində diplomatik şəkildə masaya oturur və bu problemin, bu münaqişənin deyək ki, danışıqlar yolu ilə həllinə çalışır. Və bilirsiniz ki, münaqişənin ilk illərində BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi var idi. Əslində, bugün Azərbaycan ordusu, Azərbaycan dövləti elə BMT qətnaməsinin qərarlarını həyata keçirir. Bir növ belə deyək ki, BMT-nin və digər beynəlxalq təşkilatlarının qətnaməsinin şərəfini qoruyur. Bunun bir çox təbii ki, səbəbləri var. Uzun illərdir, deməli, regionda baxdınız ki, münaqişənin danışıqlar yolu ilə həllini həyata keçirən ATƏT-in Minsk qrupu problemin savaş mərhələsinə gəldiyində ortaya qoyduğu mövqeyini gördünüz. Yəni, həm Fransa, həm Rusiya bir mənalı şəkildə Ermənistanı müdafiə elədi. Digər bir həmsədr ölkə Rusiya isə bu prosesdə nəinki müdafiə elədi, hətta Ermənistanı silahlandırdı və durmadan silahlandırırdı. Tovuz hadisələrindən sonra belə Rusiyanın Ermənistanı silahlandırması ilə bağlı Azərbaycan hakimiyyəti, Azərbaycan dövlətinin rəsmiləri çox ciddi şəkildə açıqlamalar verdilər. Bu mediadan da var idi, bilirdiniz. İkinci bir məsələ Rusiyanın televiziyaları, Rusiya cəmiyyətinin ümumiyyətlə bu məsələdəki münasibətini gördünüz. Ümumiyyətlə, belə deyək, indi Azərbaycan özünün də bu 27 ildə qazandığı tərəfdaş ölkələr var. Bu ölkələrin sırasında Türkiyə, İsrail, Pakistan, Ukrayna kimi və digər dövlətlər var. Azərbaycan da bu məsələdə təbii ki, tək deyil, yəni çox strateji müttəfiqlər var. Amma ümumən götürəndə Avropanın və Qərbin və Rusiyanın, İranın, Fransanın bu məsələlərdə bir tərəfli mövqeyi biz bunu açıq görürdük. İkinci bir tərəfdən bu məsələ həm də ona görə vardır ki, Ermənistan monoetnik bir dövlətdir, yəni etnik bir dövlətlərin də hər zaman diaspora fəaliyyətləri çox güclü olur dünyada. O baxımdan bunu biz hər zaman vurğulamışıq ki, əslində Ermənistan diasporası çox güclü çalışırdı, işləyirdi. Amma gördüyünüz kimi Azərbaycanın əslində biz bəzən düşünürdük ki, bu proseslərdə biz çox pasivik, ortaya dövlətin və hakimiyyətin mövqeyini görmürdük. Amma bu son zamanlar həyata keçirən proseslər göstərdi ki, Azərbaycan hökuməti, Azərbaycan dövləti bu prosesə çox ciddi hazırlaşırmış. Amma təbii ki, dediyim kimi, erməni diasporası da dünyada öz fəaliyyətindədir və bizim fikir verisi 27 illik qətnamələrin icra olunmaması və digər məsələlər hər halda bu diasporanın, bu lobbinin uğurlu fəaliyyətini göstəricisidir. Anar bəy, cəmiyyətdə belə bir fikirlə var ki, Azərbaycan vətəndaşı və Azərbaycan hökuməti Ermənistanı vurulan maddi və mənəvi ziyanlara görə məhkəməyə versin. Nə dərəcədə lazımdır və Azərbaycan vətəndaşının kütləvi şəkildə Ermənistan hökumətinin məhkəməyə verməsi, beynəlxalq məhkəməyə verməsi Azərbaycana nə qazandıra bilər? Əvvəla, təbii ki, lazımdır, vacibdir, çox vacibdir. Mən düşünürəm ki, bunu təbii ki, dövlət özü indi bu müharibədən sonraki etapda, post-müharibə dönəmində bunu hesablayacaq dövlətə dəyən zərərləri. Amma mən düşünürəm ki, yalnız da dövlət deyil, Azərbaycan vətəndaşları da çox ciddi şəkildə bu prosesin iştirakçısı olmalıdır. Avropa İnsan Haqları bilirsiniz ki, konvensiyasının protokolunun, birinci protokolunun birinci maddəsində mülkiyyət toxunulmazlığı məsələsi var. Avropa İnsan Haqlarının yenə konvensiyasının 8-ci maddəsi var, mülkiyyət toxunulmazlığı dedi, əmlak toxunulmazlığı məsələsi var, 14-cü maddə var, milli ayrı seçicilik məsələsi var. Azərbaycan vətəndaşları konvensiyanın bu maddələrindən irəli gələn hüquqlarından istifadə edib mütləq və mütləq Avropa İnsan Haqları Komissiyasına müraciət edilməlidir. Bilirsiniz ki, bu praktikada da var. Bir neçə il öncə, mən səhv etmirəmsə, Çıraqovlar deyə bir Laçından ailə də müraciət eləmişdi və onların hüquqlarla bağlı Avropa İnsan Hüquqlarının Böyük Palatası onların hüquqlarını bərpa edən bir qətnamə qəbul eləmişdi.
Amma Ermənistan dövləti təsdiqli təzminat ödəmədi. Bəli, biz bundan mütləq və vacib deməli, bu hüququmuzdan istifadə eləməliyik. Avropa İnsan Hakları Konvensiyası bu hüququ bizə verir və mən düşünürəm ki, bu fərdi qaydada, yəni ərazi işğal olunmuş, məcburi köçkün həyatı yaşamış hər bir kəs bu məsələdə çox ciddi şəkildə aktiv rol almalıdır. Anar bəy, siz milli və etnik məsələyə toxundunuz. Nəzərə Bəli. Alsaq ki, hazır ki, Ermənistan ərazisindən 88-ci illərdə və daha öncə azərbaycanlılar həmin əraziden köçürülüblər. Və bugün belə bir məsələ də cəmiyyət tərəfindən qaldırılır ki, həmin o köçürülmüş şəxslər də, deportasiya olunmuş şəxslər də geri qaytarılmalıdır. Buna beynəlxalq hüquq imkan verirmi? Verirsə, edilməlidir. Təbii ki, imkan verir. İndi mən sizə bir şey deyim. Ermənilər 60 min erməninin müqədəratından danışırlarsa, Ermənistanda yaşayan 200 min Azərbaycanın müqədəratı niyə masaya qoyulmur? Necə olur 60 min erməninin biz taleyini, müqəddəratını müzakirə predmetinə çıxadırıq və illərdir bunun deyək ki, söhbətləri gedir. Amma 200 minli Azərbaycan taleyi gələndə biz bu məsələdə təbii ki, suskun davranmamalıyıq. Mən düşünürəm ki, mütləq və mütləq Ermənistanda yaşayan Azərbaycanların da ora köçürülməsi gündəmə gətirilməlidir. Yəni, bu ikisi bərabər və birgə müzakirə aparılmalıdır. Yalnız ermənilərin Dağlıq Qarabağda yaşayan 60 min erməninin müqəddəratına söhbət gedə bilməz. Dediyim kimi, 200 min Azərbaycan türkündə müqəddəratı var. Bunlar orada yaşayıblar, doğulublar, boya başa çatıblar. Bayaq Avropa İnsan Haqlarının Konvensiyasından danışdıq. Bəli, bunlar da ora qayıtmalıdırlar. Və mən düşünürəm ki, bu hər iki məsələ paralel, yəni dövlətlər arasında bu məsələ öz həllini tapmalıdır, müzakirə predmetinə çevrilməlidir. Ermənistan tərəfi mülki əhalini hədəfə alır və orada mülki şəxslər ölür, uşaqlar ölür, yaşlılar ölür və insanlar da bir xeyli maddi ziyan dəyir eyni zamanda. Beynəlxalq aləmin çağırışına baxmayaraq, Azərbaycan tərəfinin xəbərdarlığına baxmayaraq, Ermənistan tərəfi yenə qanunları pozur və mülki əhalinin həm də yaşama hüququnu pozur. Bəli. Azərbaycan vətəndaşının. Ermənistan tərəfi bu qanunları poza-poza gedir. Bəs Azərbaycan tərəfi nə etməlidir? Azərbaycan tərəfi, təbii ki, bayaq da vurğuladım, bu məsələlərlə bağlı, yəqin ki, müharibədən sonra çox ciddi şəkildə deməli, Azərbaycana dəymiş zərərlər, Azərbaycan insanına, vətəndaşına dəymiş zərərlərlə bağlı çox ciddi bir işçi qrupu deməli, işləyəcək və ortaya deməli, həm Avropa İnsan Haqlarına müraciət üçün, həm geniş beynəlxalq ictimaiyyəti məlumatlandırmaq üçün müəyyən faktlar qoyulacaq. Mən düşünürəm ki, Azərbaycan ordusu üzərinə düşən missiyanı yerinə yetirir və biz heç kimin açıq deyək, heç bir dövlətin, heç bir millətin torpağına göz dikməmişik, heç kimə ərazi iddiasında olmamışıq, bizə ərazi iddiasını Ermənistan qaldırıb, bizim mülki şəxslərimizi, bizə soyqırımı Ermənistan törədib və biz Azərbaycan ordusu bugün bu haqlı davasında, haqlı savaşında mən düşünürəm ki, həm şəhidlərimizin qisasını alır, həm ümumiyyətlə, bayaq da dedim, həm beynəlxalq təşkilatların, qətnamələrin şərəfini qoruyur, həm Azərbaycan dövlətinin artıq bu deyək ki, münaqişədə bir dəfəlik həllinə nail olması üçün Azərbaycan dövləti adından Azərbaycan ordusu üzərinə düşən missiyanı yerinə yetirir və siz fikir verirsinizsə, biz savaşa başlayanda bu çox önəmli məsələdir. Biz sadəcə və sadəcə Ermənistanın işğal etdiyi, bizim işğal etdiyi ərazilərdəki hərbi infrastrukturlarını, hərbi obyektlərini vururduq. Biz heç bir mülki əhalini vurmamışıq. Və hətta müraciət edirdi ki, hərbi infrastrukturlara yaxın olan yerlərdəki mülki əhali oranı tərk eləsin. Yəni, demək istədiyim odur ki, mən düşünürəm ki, Azərbaycan ordusu bu münaqişəni çözəcək və nəinki Qarabağ münaqişəsini çözəcək, ümumiyyətlə, Azərbaycan ordusu Qafqazın gələcəkdə sülh və barış içində yaşamasını təmin edəcək bu qalibiyyəti ilə, bu uğurları ilə.